Qarabağın işğaldan azad olması yalnız kilometrlərlə torpağın, suyun, doğma havanın azadlığı deyil, həm də Qarabağın ənənələrinin, dəyərlərinin və nemətlərinin xilas olmasıdır. Bu mənada Qarabağın yerli üzüm sortları və keçmişdə məşhur olan şərabları da bərpa olunacaq. Qarabağ Azərbaycanın ən qədim, ən zəngin mədəniyyətə malik bölgələrindən biridir. Bura kənd təsərrüfatı, xüsusilə də üzümçülük və şərabçılıq sahəsində qədim ənənələr də daxildir. Qarabağın florasında yabanı üzüm çox geniş yayılıb. Bu, bölgədə üzümçülüyün qədim tarixindən xəbər verir. Vaxtilə sözü gedən sahə Qarabağda o qədər inkişaf etmişdi ki, artıq sənaye xarakteri almışdı. Qarabağda 50 min hektara yaxın üzüm sahəsi mövcud idi. İldə istehsal gücü 320 min ton olan şərab zavodları fəaliyyət göstərirdi. 18 üzüm emal zavodu, 10 şərab süzmə xətti vardı. Qarabağ bölgəsi, yəni xalq seleksiyası, üzümçülükdə xalq seleksiyası ilə də məşhurdur. O da 50-yə yaxın, 50-dən çox yerli üzüm sortları mövcud olmuşdu ki, həmin sortlar xalqımız tərəfindən ərsəyə gətirilmişdi və əkilib becərilmişdi və min illər təbiətin sınağından çıxaraq bu günümüzə qədər gəlib çatmışdı. Qarabağın məşhur xindognusu, qara şirəsi, ağdam keçiməməsi, mərəndisi, gül mərəndisi, gilas mərəndi, əmiri sortları indi ancaq yazılı ədəbiyyatda, bir də xatirələrdə qalıb. Bu sortlar xüsusi yüksək məhsuldarlığı ilə seçilərdi. Məhz buna görə Qarabağ bölgəsi Sovet vaxtı məhsuldarlığa görə digər yerlərdən üstün idi. Bir bölgədə 20 addan çox şərab istehsal olunurdu. Qarabağda gələcəkdə formalaşdıran sahələrdən biri, perspektiv sahələrdən biri turizm sayılır. Turizmin də bu şərab turizmi mühüm əhəmiyyət kəsb edir və o Qarabağın zəngin mədəniyyəti, şərabları, şərabların zənginliyi, üzümlərin zənginliyi orada şərab turizminin inkişafına böyük təkan verə bilər. Qarabağ üzüm sortlarının yenidən dirçəldilməsi, bərpa olunması ciddi vəzifə kimi qarşımızda dayanır. Bu sortların toplanılıb öyrənilməsi istiqamətində işlər davam edir. Hamımıza doğma Qarabağın üzüm sortlarının bəziləri Üzümçülük Şərabçılıq Elmi Tədqiqat İnstitutunun kolleksiyasında əkilib becərilib, yaxşılaşdırma proqramına cəlb edilib. Onlardan çubuqlar tədarük olunacaq, tinglərin istehsalına başlanılacaq. Həm şirə baxımından, həm keyfiyyət baxımından daha yüksək istehsal edilməsi mümkün olmuşdur. Məsələn, bunlara bəy üzümü, ağ ikeni, qara ikeni, xindogni, xan üzümü, gözəl üzüm, digər üzüm sortlarını müəyyənləşdirə bilərik. Sözü gedən sortların Ermənistan tərəfindən mənimsənilməsinin qarşısını almaq üçün bitkilərin genetik analizləri aparılacaq. Beynəlxalq təşkilatlarla birgə üzüm sortlarının genetik